Silahdaşları Müsavat Partiyasını bərpa etdi və Azərbaycanın demokratikləşməsi azadlığı uğrunda mübarizədə əsas söz sahiblərindən biri oldu. Bugün də, bugünə qədər də Müsavat Partiyası həmin yolda, həmin izdə, həmin dəyərlərin keşiyindədir. Müsavat Partiyası bugün də Azərbaycanda əsas məsuliyyət daşıyan siyasi partiya olaraq ən böyük vəzifəsi hələ ki Azərbaycanda bərpa oluna bilməyən, hələ ki bazara bilmədiyimiz demokratiyanı Azərbaycana gətirməkdir. Bu partiyanın əsas missiyası Azərbaycanda insanların rifahına, insanların xoşbəxtliyinə nail olmaqdır. Bu partiyanın da başında duran başqanımız Arif Hacını sizə deyəcəklərini, bayram təbriklərini təqdim etmək üçün, bildirmək üçün bura dəvət edirəm. Keçmiş dövlət müşaviri, istiqlalçı millət vəkili, Azərbaycan üçün məsuliyyət daşıyan partiyanın başqanı Arif Hacını bir daha dəvət edirik. Eşq olsun sizə, Arif bəyin çıxışından sonra burada bir təqdimatlar olacaq, ondan sonra da bir yerdə burada şəkil çəkdirəcək. İndi isə sözü bir daha saygıdəyər başqanımız Arif Hacıya verirəm. Çox sağ olun, hörmətli xanımlar və bəylər, əziz dostlar, əziz bacı və qardaşlarım. Sizi Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasının 100 illiyi münasibəti ilə təbrik edirəm. Hörmətli xanımlar və bəylər, bugün burada bizimlə birlikdə olacaq bir çox adamlar var ki, müxtəlif səbəblərdən bu tədbirlərdə iştirak edə bilmir. İlk növbədə Azərbaycanın azadlığı, Azərbaycanda azad cəmiyyət, hüquqi dövlət qurulması uğrunda mübarizə apardıqları üçün həbsdə olan siyasi məhbuslar bugün burada iştirak etmir. Onları buradan salamlayaq. Bugün burada Səxavət bəyin haqqında danışdığı Kültür Dərnəyinin nümayəndələri Türkiyədə keçirilən tədbirlər üzündən, Məhəmməd Əmin Rəsulzadənin uyuduğu Ankara şəhərində olan tədbirlər üzündən, Azərbaycan Xalq Cümhuriyyətinin tarixi, burada iştirak edənlərin demək olar ki, hamısına məlumdur. Və burada məndən əvvəl çıxış edənlər Xalq Cümhuriyyətinin tarixi barədə, Xalq Cümhuriyyətinin əhəmiyyəti barədə, Məhəmməd Əmin Rəsulzadə və onun silahdaşlarının gördüyü işlər barədə öz fikirlərini səsləndirdilər. Bizim qarşımızda duran əsas vəzifə, böyük Məhəmməd Əmin Rəsulzadənin, onun silahdaşlarının, Müsavat Partiyasının, Azərbaycan xalqının iradəsi ilə qurulmuş həmin cümhuriyyət dəyərlərinə uyğun olan bir dövləti bərpa etməkdir. Bunun üçün Azərbaycanın hər bir vətəndaşı yalnız Rəsulzadə sevgisini ifadə etməklə, yalnız cümhuriyyət sevgisini ifadə etməklə kifayətlənməməli, bu cümhuriyyətin Azərbaycanda yenidən bərpa olunması uğrunda mübarizə aparmalı, fədakarlıq göstərməlidir. Məhəmməd Əmin Rəsulzadə Amerikanın Səsi Radiosuna verdiyim müsahibəsində bir sıra mühüm məqamlara toxunur. O, vətən ayrısı olan, xaricdə yaşamaq, mühacirətdə yaşamaq məcburiyyətində qalan, əslində faktiki sürgündə olan Azərbaycan vətəndaşları adından, bu Azərbaycanda o dövrdə yaşayan və onun qeyd etdiyi kimi qorxu və təzyiqlər altında azadlıq ayrısı olan Azərbaycan vətəndaşlarına salam göndərir. Əslində, faktiki olaraq ölkədə 100 il keçməsinə baxmayaraq vəziyyət bugün də dəyişməyib. Təəssüf ki, bugün də Azərbaycanın bir çox mərd oğulları, Azərbaycan üçün yanan insanlar, Azərbaycan vətənpərvərləri Azərbaycanı tərk etmək zorunda qalıb və Azərbaycandan kənarda yaşamaq məcburiyyətindədirlər. Bugün Azərbaycanın bir çox vətəndaşları sadəcə ailəsinə çörək qazanmaq, ailə... Şahmat turnirində 3-cü yeri VHP üzvü Rüstəm Xanlı qazanıb. Murad Rüstəm Xanlı, buyurun. Qaldır, qaldır, buyurun, gitmə. Qabağa verin.
Emin Kazımlı'nın qardaşı da bu Şahmat turnirinin iştirakçılarından olubdu və onu dəvət edirik ki, gəlsin qardaşının da mükafatını alsın. Şahmat turnirinin iştirakçısı Rəşad Babayev dəvət olunur. Buyurun Rəşad Bey. Şahmat turnirinin iştirakçısı Şahin Babayev dəvət olunur. Buyurun Şahin. Murad Rüstəmxanlının qardaşı Rüstəmxanlı da bu yarışda iştirak edir. Bizim Şahmat turnirində demək olar ki, 3-cü yerin balını qazanmış, amma bu Berger hesabına görə 4-cü yerə çıxmış Rövşən Fətiyev dəvət olunur. Buyurun Rövşən bəy. Rövşən Fətiyev buralarda indi verərik. Rövşən bəy, gəl. Şahmat turnirinin bütün iştirakçılarından xahiş edirik, tribunaya yaxınlaşsınlar. Şahmat turnirinin növbəti iştirakçısı Faiq Əliyev dəvət olunur. Vətəndaş Əmrəliyi partiyasından. Atilla Hacılı. Atilla, təbriklər. Qalib olacaqsın inşallah. Həmin böyük şahmatçı rəsmisi olmaq gəlir. Sağ ol. Hüsnün gözəl ayətləri sevgili canım olmuş bütün aləmdə sənin şəminə şayəm gəl ilə nəvaziş gəl ilə nəvaziş mənə ver sələbindən çünki gözəlin bu səsidir aşıq əhsan çünki gözəlin bu səsidir aşıq əhsan